şanlı ordumuzun 44 günlük müharibəsi 21-ci əsrin müharibəsi. 44 günlük müharibənin hər bir günü zəfər günü. Zəfər günü Qarabağ müharibəsi şəhidlərinin xatirəsinə hörmət, qazilərə ehtiram və Azərbaycan əsgərinin şücaətini və ruhunu tərənnüm edən bir bayramdır. 44 günə bizim qəhrəmanlarımız bütün dünyaya böyük bir ibrət məktəbi göstərdilər həqiqətən. Ki, igidlik necə olmalıdır, qəhrəmanlıq necə olmalıdır deyəndə onlara misal çəkirlər. Ehtiyac duyduğu hər kəsin yanında olmağa hazıram. 6 il müddətində hər kəsin yanında olmuşamsa, bu gündən sonra da söz verirəm olacam Allahın izni ilə. Daha sonra mən də Hacı Dünyaz Hüseynovun qızıyla fəxr edirəm. Cənab Prezident Ali Baş Komandanın qətiyyəti, ordumuzun qüdrəti və təbii ki, millətimizin birliyi nəticəsində əldə etdiyimiz bu zəfər günü əsrlər boyu bizim milli yaddaşımızda qəhrəmanlıq simvolu kimi yaşayacaq. Bu zəfər bizə təkcə torpaqlarımızın azadlığını verməli. Burada həm də bizim milli iradəmiz, güc birliyimiz və sarsılmaz dəmir yumruq ruhunun gücünü gördük. Ahəng, psixoloji, inkişaf və dəstək ictimai birliyi hər zaman sizin yanınızdadır. Mən şəxsən Müsalə Əmiraslanova psixoloq, hər zaman sizin qulluğunuzda hazıram. Təşəkkür edirəm. 44 günlük vətən müharibəsində göstərilən misilsiz qəhrəmanlıq, şəhidlərimizin canı, qazilərimizin qanı bahasına yazılan tarix Azərbaycan güc simvoluna çevrildi. Bir zamanlar torpaqlar susurdu. Qarabağ deyəndə ürəklər ağrıyır, gözlər dolurdu. Analar o yerləri xəyalında qucaqlayır, uşaqlar isə xəritədə göstərilən dağları uzaqdan seyr edirdi. Amma vətən susanda millət danışır. O danışan millətin adı Azərbaycan xalqıdır. Vətən susanda millət danışır. O danışan millətin adı Azərbaycan xalqıdır. Dəmir yumruq, o yumruq ki 50 ildən çox həsrət qalmış torpaqları azad etdi. Şəhidlər canları ilə yazdılar tariximizi. Qazilər yaraları ilə daşıdılar qürurumuzu. Qarabağ Azərbaycandır, dəmir yumruq böyük zəfər, yaşasın Azərbaycan. Əsrlər də ötsə, yəni bizim şəhidlərimiz unudulmazdır. Onların göstərdikləri qəhrəmanlıqlar dastana çevrilir və gələcək nəsillərimizdə gördüyümüz kimi hər biri əsgərlik edir. Nəsildən nəsildə ötürülür onların qəhrəmanlıqları. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə özlərinə can sağlığı. Bugün Azərbaycan xalqı zəfər günü qeyd edir. Bugün ordumuzun, xalqımızın birliyinin rəmzidir. Bu qələbə hər birimizi birləşdirib və bu günü, bu qələbəni, bizim rəşadətimizin simvolu olan bu qələbəni gələcək nəsillərə ötürmək hər birimizin borcudur. Hər birinizi salamlayıram, təşəkkür edirəm. Mən də Zəfər Bayramı münasibəti ilə xalqımızı təbrik edirəm. Bu zəfərin səbəbkarlarına bir daha təşəkkür edirəm. Ailələrimizə səbir diləyirəm, amma artıq zəfərimizin 5 ilidir və biz bunu gələcək nəsillərə layiqincə yetirməliyik. Allah şəhidlərimizə rəhmət eləsin. Mən də yəqin ki, Qarabağ torpağında qisas əməliyyatında və antiterror əməliyyatında bir mülki vətəndaş kimi iştirak etmişəm. Mən burada əyləşən hər biri və hər bir Azərbaycan vətəndaşı təbii olaraq bu gözəl bayram münasibəti ilə təbrik edirəm. Bizim şəhidlərimizin qarşısında baş əyirəm və müharibədən qayıdan
çıxan qəzi olan qardaşlarımıza minnətdarlığımızı bildiririk hər birimiz. Bir daha təşəkkür edirəm. Hər birinizə ortalarımızı ilə təşəkkür edirəm. Belə bir təşəkkür düzənliyinə görə şəhid ailələrlə başsağlığı verirəm. Qazilərimizə isə Allahdan can sağlığı verirəm. Şəhid adamlarını, qazilərimizi bu zəfər bayramında təbrik edirəm. Bayramımız mübarək olsun. Bu tədbirdə əziyyəti çəkən bütün rəhbərlərə də təşəkkür edirik. Bu gözəl tədbirləri eləsinlər. Biz də öz balalarımızla gəlib iştirak edirik. Hamımıza minnətdarlıq edirəm. Biz bu günləri Xankəndidə, Qocalıda, Şuşada, xüsusi qayda ehtiyacı olan uşaqlarla işləyə biliriksə, bu birinci növbədə sizin sayənizdədir və bizim ölkə başçımız Cənab Prezident İlham Əliyevin göstərdiyi və apardığı siyasətin nəticəsindədir. Biz idmançı olaraq xarici ölkələrə tez-tez gəlirik, amma bu qalibiyyətdən sonra, bu qələbədən sonra o xaricdə bizə bu ölkənin idmançılarına, vətəndaşlarına olan qayğı, olan diqqət, olan münasibət tam fərqli edir. Yenə bütün şəhidlərimiz Allah rəhmət eləsin. Bu, həmin o 44 gün ərzində olan birliyimiz inşallah daim olsun. Yollarında tikan olsa, yenə yolum önüm sənə. Can vətənim, ana yurdum, qurban olsun canım sənə. Gözəl yurdum, gözəl elim, can könüldən ayrılarmı? Mənim könlüm, canım sənsən. Vətən sağ olsun, gözü yaşlı yarim, kalmayıptır halim. Bu dünyadan köçtüm, sevgili yarim. Boğazım qıtıqlanır, deyə bilmirəm. Deyirəm ki, mənim atam şəhid olub. Hər kəs sakitləşir. Ata, bilirsən, gecə yorğanıma bürünüb sənin qoxunu axtarıram. Amma sən yoxsan, əlim boşluğa uzanır. Sən mənim üçün gökyüzündəki ən parlaq ulduz olmuşsan. Mən sənin qızına başımı dik tutacağam.